Hoş gördük hər birinizi, dəyərli izləyicilərimiz. Dünənləri biz möhtəşəm bir sərginin açılışındaydıq. Bu əsrarəngiz əsərləri yaradan şəxs hal-hazırda bizim yanımızdadır, Nizami Həsənli. İstəyərdik ki, Nizami müəllimlə bu dünənki sərgi haqqında, oradakı əsərlər haqqında bir ətraflı məlumat əldə edək. Hoş gördük sizi, Nizami müəllim. Dünən mən sizin sərginizdə özüm bilavasitə iştirak eləmişəm və o yaratdığınız əsərləri bir-bir gözdən keçirmişəm. Doğrudan möhtəşəm əsərlərdir. Mən sizi təbrik edirəm. Belə bir sual yaranır beynimdə ki, yəqin ki, bu əsərləri yaratmaq sizdə xeyli bir vaxt aparıb. Çünki elə əsərlərdir ki, onlar 1-2 günün içində araya ərsəyə gələn əsərlər deyil. Bu haqda zəhmət olmasa? Bilirsiniz. Bilirik. Əlbəttə ki, bilirik. Bilirik ki, bu əsərləri yaratmaq xeyli bir vaxt aparır. Bəli, çox zaman lazımdır. Orada bir əsər var idi, o mənim diqqətimi çox çəkdi. Oğlanla qızın silueti bir vəhdət təşkil edirdi. Ona mən bir yalan olmasın, əziz izləyicilərimiz, bəlkə bir 15 dəqiqə dayanıb yalnız o rəsm əsərinə baxmışam. Mən başa düşmək istirdim ki, Nizami müəllim o əsərlə bizlərə nələri çatdırmaq istəyir, nələri söyləmək istəyir. Ümumiyyətcə, Nizami müəllim, qız və oğlan silueti olan yerdə əlbəttə ki, sevgi hissləri araya ərsəyə gəlir. Bu sevgi hissi Nizami müəllim üçün nə deməkdir? Nizami müəllimin sevgi dünyası. Necədir? Bax, bunu 2 kəlmə ilə, 3 kəlmə ilə tamaşaçılarınıza necə izah eləyə bilərdiniz? Mən bir rəssam kimi... Siz bir rəssam kimi çox gözəl çatdırmışdınız onu izləyicilərimizə. Mən deyə bilərəm ki, mən əgər bir jurnalist kimi o əsərə 15 dəqiqə gözümü çəkmədən baxmışamsa, demək ki, o əsərdə nəsə var. Və inandırım sizi ki, mənim qədər o sərgidə iştirak edən bütün izləyicilər o əsərə, o rəsm əsərinə valih olmuşlar. Gələcək planlarınız nədir? Gələcək sərginiz nə vaxta gözlənilir? Siz yəqin ki, gələcək sərginizi bir neçə ildən sonraya planlaşdırırsınız. Çünki bu cür əsərləri bir aya, iki aya yarada bilməzsiniz. Düzdür, Nizami müəllim? Bir-iki ildən sonra, əziz izləyicilərimiz, biz... Əziz izləyicilərimiz, mənə işarə edirlər ki, artıq bizim vaxtımız bitir. Çox gözəl müsahibə verdiniz, Nizami müəllim. Ümid edirəm, tamaşaçılarınız da razı qaldı. Çox sağ olun. Sağ olun.